Azərbaycan-Rusiya və İran üçtərəfli əməkdaşlıq formatı artıq oturuşmuş formatdır. Bu formatın artıq uğurları mövcuddur. Şimal-Cənub dəhlizinin fəaliyyətdə olması, üç ölkənin dövlət başçılarının arasında diyaloqun mövcudluğu onu göstərir ki, bu üç dövlət əməkdaşlığa meyillidir. Digər bir vacib məqam isə regionda yeni geosiyasi reallığın yaranmasıdır. İkinci Qarabağ müharibəsinin yekunları fikrimcə Rusiya, Azərbaycan və İran üçün yeni nəqliyyat marşrutlarının açılmasına imkan yaradır. Burada Azərbaycan əlaqələndirici halqadır, tranzit dövlətdir. Bundan başqa, işğaldan azad olunan Azərbaycan torpaqlarına Rusiya və İranın investisiyalarını yatırmaq imkanları yaranır. Limanlarda sənaye parklarının və azad iqtisadi zonaların inkişafı, Şimal-Cənub beynəlxalq tranzit dəhlizinin buraxılış imkanlarının genişlənməsi, dəmir yolunda dəniz-çay nəqliyyatında və avtomagistrallarda yük daşımaların artırılması, eləcə də Azərbaycan, Rusiya və İran arasında gəmi nəqliyyatının inkişafı kimi məsələlər müzakirə mövzusudur. Regionda yaranmış yeni geosiyasi və geoiqtisadi reallıq ondan xəbər verir ki, regionda yeni imkanlar açılır bütün ölkələr üçün, hansı ki bu regionda əməkdaşlıq və uzun müddətli iqtisadi layihələrin həyata keçirilməsində maraqlıdırlarsa, əlbəttə ki, onlar üçün böyük imkanlar var. Bizim prezidentimiz dəfələrlə onu deyib ki, biz digər ölkələrlə münasibətlərin inkişaf etdirilməsində açığıq və eyni zamanda bu nəqliyyat infrastrukturası yeni kommunikasiyalar buna imkanlar yaradır. Qonşularımız Qarabağ münaqişəsinin bitməsinin Azərbaycan-Ermənistan münasibətlərinin inkişafına səbəb olacağına ümid edirlər. Biz qonşu ölkələrlə, Azərbaycan və Ermənistanla hər zaman yaxşı münasibətlərə malik olmuşuq. Bu, indi də belədir. Çox ümid edirik ki, məlum münaqişənin bitməsi iqtisadi münasibətlərin, bu ölkələrin insanları arasındakı münasibətlərin inkişafına səbəb olacaq. O ki, qaldı Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizi layihəsinə, əminliklə deyə bilərəm ki, İran, Azərbaycan və Rusiya bu beynəlxalq layihənin həyata keçirilməsində əsas rol oynayır. Biz çox yaxşı əməkdaşlıq həyata keçiririk. Bu əməkdaşlığın mütləq nəticəsi olacaq. Ekspertlər Azərbaycan, Rusiya və İranın iştirakı ilə həyata keçirilən Şimal-Cənub dəhlizinin tam işə salınması ilə Finlandiyadan Fars körfəsinə və Oman dənizinə birbaşa yol əldə olunacağını deyirlər. Bu isə Cənubi Qafqaz və Xəzər regionunun dünyanın geosiyasi və geoiqtisadi xəritəsində öz əhəmiyyətini daha da artıracaq. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya bürosu, Moskva.